İqtisadiyyat naziri Mikail Cabbarov bildirib ki, 2020-ci ilin mart ayından bu yana Azərbaycanda 80 min iş yeri açılıb və nəzərə alsaq ki, bu dövr təsadüf edir pandemiya dövrünə. Nə dərəcədə realdır bu rəqəmlər? Bu tamamilə qeyri-real bir rəqəmdir. Mikail müəllim sadəcə başqa qurumların verdiyi informasiya əsasında yəqin bunu deyir. Ona görə ki, əsasən iş yerinin təminatma, işsizliklərin sayı haqqında məlumatı adətən Sosial Müdafiə Naziri verir. Bir neçə müddət əvvəldə Sosial Müdafiə Naziri Sahil Babayev o haqda bildirmişdi ki, Azərbaycanda 80 min yeni iş yeri açılır. Amma bu şəraitdə, hansı ki insanların işdən məhrum olur, evə göndərilməyi, yaxud da ki, günəmuz əksəriyyətini, işsizliyin əksəriyyətini günəmuz insanlar təşkil edən bu rəqəmləri hardan götürüb Sosial Müdafiə Naziri bilmirəm. Açıqlama da vermədilər, sayı da vermədilər, heç yerdə göstərilmədi. Onların iş elanları olur, yarmarkaları. Elə fərqlənməyən bir rəqəmdir. Nə təri ki, yarmarka yalanla qorulur, sübutsuz, heç kəs də orada əməl başlı işinə təmin eləmirlər. Bu da rəqəmi inanmıram. İqtisadiyyat Nazirinin verdiyi bu açıqlamadan sonra bir də nəzərə alsaq ki, Azərbaycanda 600 min insana işsiz olduğu üçün 190 manatlıq müavinət tətbiq olunub daha doğrusu. Bu 600 minlə 80 minlə arasında o böyük fərqin çıxması nəyin nəticəsidir? Sadəcə o qeyri peşəkarlığın statistik hesabatlarının üçün tərtib olunmaması, aşağı idarələrdən səviyyəsiz hesabatlarının təqdim edilməsi və bir də ki, işçilərin öz vəzifələrinin öhdəsindən düzgün gəlməməsidir. Ona görə ki, 600 min nəfər insanın ortaya çıxmasından sonra Sahil Babayev artıq istifa verməli idi ki, verdiyi 80 minlə 600 min arasında 6-7 dəfə fərq var. Mirva xan, nəzərə alsaq ki, pandemiya dövründə artıq bir Azərbaycan sərtləşdirilmiş karantin rejiminə keçir və insanlar 3 saatlıq icazə sistemində küçəyə çıxa bilir böyük əksəriyyətə və bu günəmuz işləyən insanların işini bir qədər çətinləşdirir. Bəs onlarla nə etmək, nəzərə alsaq ki, böyük əksəriyyətə 190 manatda ala bilməyəcək? Həm işsizliyi artırır, həm də virustan yoluxmanı artıracaq. Özləri nə qədər çalışsalar ki, bunu sübut eləməyə çalışsalar da ki, SMS tətbiqi virusa yoluxmanın qarşısını alıb, yalan olacaq bu virusuna yoluxma artacaq. Ona görə immunitet aşağı düşəcək, psixoloji təzyiqlər nəticəsində insanların virusla mübarizə vəziyyəti pisləşəcək. Bundan əlavə də o 190 manatın tətbiq edilməsi və o evdə oturanlara da günəmuz işləyə də adicə bir insafsızlıqdır. Və bu onu göstərir ki, dövlət vətəndaşın yanında deyil. Bu onu göstərir ki, insanın gündəlik tələbatını araşdıran, aylıq səbəti aydınlaşdıran bir qurum yoxdur. Adətən bunu Həmkarlar Təşkilatı Konfederasiyası da eləyirdi. Onlar da bilirsən ki, bunlar qabaqda ölü canlardır. Onlar fəaliyyətsiz bir quruma çevriliblər. Bu 190 manatın tətbiqi həm də müvafiq qurumların əsasən də 3 nazirliyin qeyri peşəkar səriştəsiz iş fəaliyyətini göstərir. Əgər onlar bilmirlərsə ki, 190 manata insan yaşaya bilməz, onda onların bütün real vəziyyətlərdən uzaqlığını göstərir. Mən arzu edərdim ki, ölkə başçısı bu adamların hamısının əmək haqqını öz ərizələri ilə yazıb, bir aylıq 190 manat məbləğdə əmək haqqı verilməsinə keçilsin. Mütləq dərəcə operativ qərargahın üzvləri, Sosial Müdafiə Naziri, İqtisadi İnkişaf Naziri, Maliyyə Nazirliyinin işçilərinin idarə əsas əmr verici, qərar verici heyətin əmək haqqları 190 manat məbləğində təyin olunmalıdır. O, nə təri ki, insanlar hansı müddətə 190 manat alacaq, o müddətə də bu insanlara 190 manat miqdarına əmək haqqı verilməlidir. Bu 190 manat nəyin əsasında müəyyənləşdirilir? Bu məlum deyil və bir insanın 190 manatla bir ay normal şəkildə yaşaması nə dərəcədə realdır? Yəni, sizin məlumatınız var mı bu 190 manatın nəyin əsasında təyin edilir? Onu heç kəsə də açıqlamırlar. Və minimum istehlak səhmi müddətə deyil bu? Deyil.
Bundan ötürü həmkarlar təşkilatında səsi, konfederasiyanda səsi, minimum istihdam səbəbin adətən çox olar hesablı ilə və cəmiyyətə təqdim edir. Bunu düsturuna verən yoxdur. Bunu hesablamırlar ki, və çox təəssüf ki, olub, jurnalistlər otururlar, məsəl üçün Şahmar müəllim cənab prezidentin köməkçisi hesabı, prezidentin köməkçisindən soruşmurlar ki, çünki o savadı yuxarıdır, mənim hürmət elədiyim şəxslərdən biridir, o cavab verməlidir. O cavab verməlidir, heç bir jurnalist ondan soruşmur ki, Şahmar müəllim, o 190 manatı kim təyin edib, hansı hesabat əsasına, adətən nə isə bir təqdimat eləyəndə əsaslanırsan, sübut eləyirsən ki, 190 manada mən mirvari yaşaya bilərim, mən təqavdüm yaxşıdır. Mən, əgər mən təqavd almasaydım, 190 manada mən 10 gün yaşaya bilərdim. Və mən qaz pulunu verməmiş, şıx pulunu verməliyə, o 190 manat adamı dərman almalıdır, aptekdən nə isə almalıdır. Bütün bir ay pendir çörək yiyib yaşaya bilməz. O yalnız ona çabuk. Yəni ki, bunu eləməmişdim qabaq. Və ya ki, qüvvədə durur ki, nə qədər ki, bu insanlar 190 manada yaşamayıb və nə qədər ki, həmkarlarınız operativ qərargahın briefingində sual vermirlər ki, ay cənab, əsasən təbibə vermirəm o sualı, çünki Şahmar müəllimə aiddir. Prezidentə o məlumat verir. O təqdim eləyir 190 manada. Nazirliklər gedib prezident yanında durmur. Hətta bir dəfə o 190 manadın izinə də düşmüşdü Şahmar müəllim. Demişdi ki, adamlar tez çıxartmırlar kartda deyə, deməli onların ehtiyacı da yoxdur 190 manada. Zəhmət çəksin, növbəti briefingdə jurnalistlər soruşduğuna bütün Azərbaycan cəmiyyətini izah eləsin Şahmar müəllim. 190 manatı hansı əsasla götürmüşsən və menyuda hansı yeməklərdir? Mirva xanım, lakin nəzərə alsaq ki, Azərbaycan 2-ci Qarabağ müharibəsindən çıxıb və müharibənin nəticələri hələ də göz qabağındadır və bu insanlara 210, 230, 250 manatlıq müavinət tətbiq olunur 50 il olan şəxslər üçün Qarabağ müharibəsində. 250 manatın tətbiq olunması da əslində belə göstərir ki, ədalətsizlikdir, yəni cəmiyyət bunu deyən anasına. Niyə 250 manat tətbiq olunur? Bax, bunun da... Əslində bunun da cavabı dövlət qurumlarında. Cavabı da dövlət qurumlarında, bunun əvvəldir də. Yenə də mən çox istəyərdim ki, mən çox arzulayardım ki, Azərbaycan jurnalistlər indi bizə imkan vermirlər ki, nəyəsə bir... keçirdik, mətbuat konferansı keçirdik, öz suallarımızı ümumiyyətlə həm Müdafiə Nazirliyi, çünki Müdafiə Nazirliyi əsgərlər döyüşünü, onların zəhmətini düzdür. Biz bir gün görürük, şəhidi görürük, vuruşanı görürük, amma onlar dəqiq bilirlər ki, orada vuruşan əsgər nə zülüm çəkir, hansı risk altında qalır və onlara ən bu 250 manatlıq hesabatı hazırlayıb prezidenti təqdim edənlərə, orada nazirliklər də var, orada büdcə də var hamısını, onlara da ki, sənin əlil olmuş əsgərinin qiyməti o qədərdir. Qanını töküb, torpağı uğrunda töküb, torpağımız uğrunda töküb, sənin övladlarımın əvəzinə gedib, mənim övladımın əvəzinə gedib. Müharibədə işlək edə bilməyənlərin əvəzinə gedib qanvur. Onun qiyməti 250 manatdır. O sual gündəmdən çıxmamalıdır. Biz sosial şəbəkələrdə onu müzakirə edirik. Nəyi sərf eləyir oxuyurlar, nəyi sərf eləmir üstündən keçirlər. Orada həm ölkə başına soru göndərilməlidir. İndi elektron hökumət var göyəki. Niyə ölkə başına təşəkkürlər yazılar çoxlu-çoxlu? Gərək həmin qazilərimizin ailələri də ölkə başına yazsınlar ki, mən övladıma əsirgəmədim. Amma bunun əlil olmağının pulu bu qədərdir, ona dəyər. Axı bu torpaq uğruna vuruşub. Qarabağlıların da, Ağdamlıların da, Kəlbəcərlərin də, bütün Azərbaycanların vuruşanlardır da, hamımızın adına. Vətəndaşdır. Borcumuz da hamımızın. Amma axı elə qiymətləndirməlidir. Müxtəlif fondlar eləyirlər, düzəldirlər. O fondların üstündə nəzarət olmalıdır ki, o hara gedəcək, o kimə gedəcək? O, həmin adamlar bundan xeyir görməyəcəklər, təbii. Günahdır. Bəs niyə 250 manat?
Yine ben deyirəm ki, Ustal həm də iqtisadi məsələlər üzrə müşaviri Şahmar müəllimi verilməli. Sizin fikriniz? Mən fikrim ki, nəyə görə deyirəm? Təbii ki, əksərən müşavir köməkçi gedir. Köməkçi bu və ya müşavir sözündən zəhləm gedir mənim. Dövlət şifaqat adlandıram onları. Köməkçidir. O köməkçi o deyən sözdür ki, də müəyyən bir məsələləri ölkə başının diqqətinə çatdırsın. Bütün nazirliklər dəqiqədə bir gəl var. O nazirliklərlə görüşən, o düsturu hazırlayanlarla görüşən Şahmar müəllimdir. Həm də Şahmar müəllimdir deyə. Başqa şöbələr də var prezident aparatında. Və niyə maraqlandı? Niyə demirlər? Oğlum, onların qılafında deyillər. Onların yaşayışını yaşamırlar oğlum. Ona görə sual onlaradır. Mən də istəyirəm verim sual ki, Şahmar müəllim niyə? Niyə Mikail müəllim? Niyə Samir müəllim? Niyə? Samir müəllim niyə? Balaları uzardadır. O pulla yaşaya bilərsiniz. Xaricdə oxuyan, təhsil alan uşaqlarınızın bir günlük pulu deyil o, bir günlük. Adam Avropaya hamınız gedirsiniz, gəlirsiniz, bilirsiniz ki, nə qədər bahalıdır. Niyə? Bax, o niyəni onlar cavab verməlidir xalqa. Televizora çıxardırlar, indi o qədər hər şey şuna stafılıb ki, müxtəlif ekspertlər. Azərbaycan yarısı o şey ekspertlərdir. Mən istəyərdim ki, müstəqil bir qurum. İmkanınız verirsə, siz soruşun. Niyə? Qoy ictimaiyyətə açıqlama versinlər, desinlər niyə? Niyə 190 manat? Niyə ümumiyyətlə əlillər, sosial müavinətlər, təqaüdlər aşağı? Onları da qırağa qoydum. 190 manat doğum qırağa qoydum. Niyə o vuruşanlara ayrılan müavinətlər o qədər aşağı? Ona layiq deyirlər axılar. Bax, o niyələrə onlar aydınlıq gətirməyincə, sən Fərid, o niyənin sualının cavabını mənə başqasına verəcəksən ki, o cavabı sən də bilmək istəyirsən. Sən də bu ölkənin vətəndaşısan, bilmək istəyirsən. Mən də bilmək istəyirəm, hamı bilmək istəyir. Amma heç kim onun niyəsinin cavabını ala bilmir. Cavabında həştat ünlü, iş açdıq, yeri, iş yerlər açdıq, xəstəliyin sayını azaltdıq, yalansa və s. və s. Sualdan qaça-qaça illər də belə ötürəcək. Amma ötməməlidir. Ötməməlidir. Ona görə ki, müstəqil sizin kimi jurnalistlər var. O jurnalistlər məsələni qaldırmalıdır. O jurnalistlər də briefing buraxmırlar. Buraxmırlar. Ona görə də bu internet TV-lər açılır. Ona görə də biz də çalışırıq qaldıraq o məsələləri. Müstəqil qeydiyyələr də azalır. Qeydiyyələri ümumiyyətlə deyəsən Azərbaycan tarixindən silmək istəyirlər yavaş-yavaş. Hansı ki, gene heç olmasa onlar danışır, müstəqil jurnalistlər azalır. Azərbaycanın vətəndaş cəmiyyətini inkişaf elətdirmək lazımdır. Dəqiqədə bir prezident aparatına siyasi partiyalar çağırıb onları trening keçmək lazım deyil. Müstəqil ümumiyyətlə vətəndaş cəmiyyətində heç birisini hansı bir tədbirə dəvət edə bilərlər, amma dəqiqədə yollar çağırıb trening keçirlər. Vətəndaş cəmiyyəti müstəqildir. Mənim nizamnaməm var, nizamnamə ərazisində hərəkət edir. Mən niyə ki, prezident aparatına çağırıb yol göstərməlidirlər.